Salam əziz abituriyentlər, mən Tural müəllim bu günləri güvənlə işləyətindən natural ədədlər mövzusunun izahını verəcəm. Qeyd edim ki, riyaziyyatdan deməli, hər birinci, ikinci, üçüncü, dördüncü qrup üzrə hazırlıqlara qoşulmaq istəyənlər olsa, hər dörd qrup üzrə ekranda göstərilən nömrəyə yaza bilərsiniz. 070-367-3222 nömrəsinə WhatsApp-da yaza bilərsiniz. Qeyd edeyim ki, deməli, İlk dərs ödənişsiz, yəni sınav dərs kimi qoşula bilərsiniz. Dərslər onlayn formada keçirilir Google Meet proqramı ilə. Dərs qayda olur, sonradan izahına baxa bilirsiniz. Ev tapşırıqlarının izahı əvvəlcədən verilir. Və bu kimi videolar, davamlı videolar üçün kanala abunə olmağı unutmayın. Və indi isə keçək sualların izahına. Başlayırıq birinci sualdan. Aşağıdakı təkliflərdən hansı doğru deyil? Deyir ki, A variant birincidə 2 natural ədədin cəmi natural ədəddir. İki natural ədədin cəmi natural ədəddir. Bəli, burada məsələn, ən kiçik natural ədəd birdən başlayır. Birlə ikini toplayanda 3 eləyir, məsələn, birlə 4 toplayanda 4 eləyir. Bu doğru fikirdir, bizə səhvləri istəyir. İkincidə deyir ki, iki natural ədəd... Beləliklə, birinci fikir doğru fikirdir. İkincidə deyir ki, iki natural ədədin fərqi natural ədəddir. Bu səhv fikirdir. Məsələn, 2 çıxılsın, 5 tutaq ki, mənfi çıxılır. Mənfi ədədlər natural sayılır axı, deməli bu səhv fikirdir. Yəni, ola da bilər, olmaya da bilər, amma doğru deyil. 2 natural ədədin nisbəti natural ədəddir. Xeyr, məsələn, 4 bölünsün 5, tutaq ki, 0,8 eləyir, natural ədəd eləmir. Deməli, bu da səhv fikirdir. 4-də deyir ki, 2 natural ədədin hasilə naturaldır. Bəli, istənilən natural ədədlər bir-birinə vursanız natural olacaq. Deməli, bu doğru fikirdir. Bizdən səhvləri istəyirsə, cavab olacaq 2-3, yəni B variantı. Keçirik ikinci sualımıza baxırıq. İkinci sualda deyir ki, rəqəmləri fərqli olan 3 rəqəmli ədədlərin ən böyüyü ilə ən kiçiyin cəmini tapın. Rəqəmləri fərqli olan, deməli, 3 rəqəmli ən böyük ədəd 987-dir. Ən kiçiyi isə rəqəmləri fərqli olan 102-dir. 987 ilə də 102 ədədini toplayanda, deməli, 1089 cavabını verəm. Beləliklə, ikinci sualımızın doğru cavabı Y variantı olacaq. Keçirik üçüncü suala. 132506 ədədində neçə 10.000-lik var? Əgər mərtəbə tapırıqsa, məsələn, burada elə bir 10.000-liyə bölürük də, 10.000-lik. 10.000-də nə qədər 0 var? 4 dənə. Deməli, sağdan 4 dənə rəqəm silirik. 13 cavabı doğru cavab olacaq. Beləliklə, üçüncü sualda düzgün cavab C variantı olacaq. Gəldik dördüncü suala. 23.654 ədədində neçə 10-luq var? 10-luğun isə bir dənə 0 olduğu üçün burada sağdan bir rəqəm siləcəyik. Doğru cavab 2365 olacaq. Gəldik 5-ci suala. AB bərabərdir. A üstə gəl 8B olarsa, A üstə gəl B cəmini tapın. Bu AB ədədin açılışını biz bu formada yazarıq. 10 A üstə gəlinsin B bərabərdir. A üstə gələk 8B. Buradan da tərəf-tərəfə çıxanda 10 A'dan A'nı çıxarıq. 8B'dən B'ni çıxarıq. Yəni biz alarıq ki, 9 A bərabərdir 7B olar. Buradan da həm A'nın, həm də B'nin qiymətini tapa bilərik. A 7 olar, 9-u 7-yə vuranda 63 olur. B isə 9 olar, 7-nin 9-a vuranda 63 olur. Beləliklə, A'nın qiyməti 7, B'nin qiyməti 9 olar. 7-lə də 9-u toplayanda düzgün cavab 16 olar, yəni C variantı. Burada elə bil ki, A B'nin əmsalını götürür 7-ni, B isə A'nın əmsalını götürür 9-u. Gəldik növbəti, 6-cı sualımıza baxırıq. A, B, C ədədi verib burada. 99 A üstə gələk, indi bunu da açılışını yazacaq. 9 B üstə gələk 9 olarsa, A üstə gələk, B üstə gələk, C cəmini tapın. A, B, C ədədinin açılışı bu formada olur. 100 A üstə gəlinsin, 10 B üstə gəlinsin, C. Bərabər olacaq 99 A üstə gəlinsin, 9 B üstə gəlinsin, 9 şəklində. Burada da tərəf-tərəfə çıxanda 100 A'dan 99 A'nı çıxarıq. 100 A çıxılsın 99 A. Üstə gəlinsin, 10B-dən çıxarıq 9B-ni və bu tərəfə də keçirəndə 9-dan C-ni çıxarıq. Deməli, belə bir ifadə alarıq ki, 100 A-dan 99 A çıxanda A qalır, A üstə gələk B, üstə gələk, bu tərəfə keçirəndə işarə dəyişər C, o da bərabər olar 9-a. Beləliklə, A üstə gələk B, üstə gələk C cəmini istəyir, bu da bizə 9 cavabını verər. Testin düzgün cavabı C variantı olacaq. Gəldik növbəti 7-ci suala baxırıq. 7-ci sualda yenə bizə açılışları verib AB bərabərdir 9,
BC bərabərdir 14 olarsa, A üstə gələk, deməli B üstə gələk, C cəmini tapın. Hə, burada artıq, yəni burada, bax burada ədəd kimi verib bu, vektor işarəsi ədədi göstərir. Bu isə artıq hasil kimi götürülüb, yəni AB hasilləri 9-dur, A-nı B-yə vurub, elə bir 9 olub, B-ni S-yə vurub, 14 olubdur. Bizə istəyir ki, bu ədədlərin cəmini istəyir. Deməli, burada biz bu ədədləri toplasaq, məsələn, AB ilə BC-ni toplasaq, burada vuruq, B-ni mürtərzə xaricinə çıxara bilərik, B vurulsun, B vurulsun, A üstə gələk, S ifadəsinin 14 olduğunu taparıq. Buradan da deməli, B-nin qiyməti, deməli, 7 olsa, məsələn, 7-ni 2-yə vuranda 14 olur da, B 7 olsa, S avtomatik buradan olacaq 2, 7-ni 2-yə vuranda 14, deməli, B burada, həm, burada əgər biz 7-2 götürsək, məsələn, elə bir ədəd götürməliyik ki, B-yə həm 9-a bölünsün, həm 14-ə bölünsün. Bax, ikisində də B vurğu var, həm 9-a, həm də 14-ə bölünən ədəd ortaq ədəd 1 olar. Yəni, buradan B-nin qiyməti avtomatik 1 olar. Bura yazıram B1. B-miz bizim 1-dirsə, artıq A-mız avtomatik 9 olacaq. 9-u 1-ə vuranda 9 olur, C-də 14 olacaq. Yoxlaya bilərik. Deməli, burada bizə bu ədədlərin də cəmi 23 verməliyik də, düzdürmü? 14-lə 9 toplayanda 23 edir, bax ödüyür. Yəni, burada A-mız bizim olur, 9 olur, B-miz bizim 1 olur, C-miz isə bizim 14 olur. Və bu 3 ədədin cəmini toplasaq, 9, 14, 1-i toplayanda doğru cavab 24 olacaq. Növbəti sual aşağıdakılardan hansı N-in bütün natural qiymətlərində tək olur? Gəlin, baxaq. Məsələn, A variantında belə bir ifadə verib, N kvadrat üstə gələk 2. Əgər burada N-i mürtərzə xaricinə çıxarsaq, N üstə gələk 2 olacaq. Və deməli, burada da N-in bütün natural qiymətlərindən deyir, tək olur. Əgər N-ə biz burada, əgər cüt ədəd versək, bilirik ki, cüt ədədi cütə vuranda cüt eləyir. Burada artıq istənilən halda bu mürtərzənin içi cüt ədəd olacaq. İstənilən bir qiymətdə. Çünki üstünə 2 gələndə cüt ədədin cüt olur. Cütü cütə vuranda cüt olduğu üçün bu doğru deyil. Yəni, A variantını atırıq. Bizə tək lazımdır. B variantında N-in mürtərzə xaricinə çıxarsaq, N üstə gələk 5 olacaq. Əgər burada biz N-ə deməli, cüt ədəd versək, cütü təkə vuranda tək olur, düzdür. Tək ədəd əgər versək, məsələn, enə tutaq ki, 3 versək, məsələn, tək ədəd versək, 8-i 3-ə vuranda 24 olur. Burada artıq cüt olur, yəni burada da yəni, ancaq tək vermir. C variantında əgər yenə enə tək ədəd versək, məsələn, tutaq ki, 1 versək, 4-ü 1-ə vuranda 4 edir, yəni bu da tək verir. D variantında isə istənilən bir qiyməti versək, həmişə tək olacaq. Gəlin, baxaq. Məsələn, enə burada, çünki cüt versək, bu ifadə özü cüt olacaq. Düzdür mü? Üstünə də bir ayəndə artıq ifadə tək olacaq. Və yaxud da ki, enə tək ədəd versəz, yenə bu ifadə cüt verəcək. Də 4-ün istənilən tək ədədə vuranda cüt verir axı. Cütlə cütü toplayacaqsınız cüt. Yenə üstünə bir gələndə o bir artıq bu ifadəni tək çevirəcək. Həm tək ədədin, cüt ədədlərin üstünə bir gələndə sözsüz ki, tək ədəd edir. Yəni, burada həm tək, həm də cüt qiymət verəndə 4, burada mürtərzə xaricinə çıxarsaq 4 enir. Yəni, en üstə gəl bir ifadəsi. Bu ifadə ancaq bizə cüt verər də. Başqa bir qiymət verməz axı. 4-ü istənilən ədədə vuranda cüt edir. Birlə də, məsələn, deməli, təki toplasaq, cüt eləyəcək. Cütü cütə vuranda cüt elədiyi üçün, deməli, burada istənilən halda üstünə bir gələndə ifadəmiz tək ədəd olacaq. Ona görə burada doğru cavab D variantı olacaq. 9-cu sual. Aşağıdakılardan hansı N-in bütün natural qiymətlərində cütdür? Burada isə cütü istəyir bizə. Aha, A variantına fikir versək, burada yenə də N-ə cüt və yaxud da ki, tək versək, üstünə axırda bir gələndə bizə tək verər. Ona görə A variantını atırıq. B variantına baxırıq. B variantında deməli, yenə də sonda bizə 3 gəlmişi üzərinə. Bax, indi bu ifadələr tutaq ki, məsələn, enə biz tək ədəd versək, məsələn, bura artıq olacaq. Məsələn, 1 versək 2, 2-ni 3 növranda 6, 6-ın üstünə 3 gələndə 9. Görürsünüz, tək verir. Əgər enə 2 cüt versək, yenə də eyni ifadəni alacaq. 6-ını tutaq ki, buracaq, biz burada 5-ə 30 cüt alacaq, üstünə 3 gələndə tək verəcək. Yəni, bu da tək verir, bizə cüt lazımdır. C variantında isə, deməli, enə əgər biz cüt versək, məsələn,
tutaq ki, enə 2 versək, mörtərzə neçə olacaq? Artıq 3 vurulsun, 5, 15 olur. Tərzdən 15-i 2-yə vuranda 30 olur. Yəni, tək ədədi cüt ədədə vuranda cüt olduğu üçün artıq burada mörtərzənin içərisində əgər cüt olsa, buradakı n tək olur, təki cütə vuranda cüt olur. Yəni, əgərləri bizdə tək olması üçün biz gərək tək ədədi təkə vuraq. Enə əgər tək qiymət versək, tutaq ki, 3 versək, mörtərzənisi artıq cüt eləyəcək. 3-ün üstünə 2 gələndə 5, 3-ün üstünə 1 gələndə 4, 4-ü 5-ə vuranda 20 olur, 20-ni tərzdən 3-ə vuranda 60 cüt olur. Yəni, C variantı doğru fikirdir. Əgər hasil cüt olması üçün, gərək mütləq şəkildə tək olması üçün hər ikisi tək olsun. Cütü təkə vuranda cüt olur, cütü cütə vuranda cüt, təki təkə vuranda tək olur. Ona görə bizə hər ikisi tək olması lazım idi. Növbəti sual 10-cu sual. Deyir, n cüt natural ədəd olarsa, aşağıdakılardan hansı həmişə cüt natural ədəddir? Tutaq ki, n-ə məsələn, biz cüt ədəd 2 verək, 2-nin üstünə 1 gələndə 3 tək eləyir. N-ə əgər 2 versək, 2-ni 2-yə vuranda 4, üstünə 1 gələndə 5, yenə tək ədəd eləyir. C variantında 3-ü 2-yə vuranda 6, üstünə 5 gələndə 11 eləyir. Bu da deməli tək olur. D variantını yoxlasa isə istənilən ədədin, deməli cüt ədədin qüvvəti cüt verir, üstünə təzədən 2 gələndə cüt verəcək bu ifadə bizə. Deməli burada doğru cavab D variantı olacaq. Növbəti sual 11-ci sual. Deyir ki, A tək natural ədəd olarsa, aşağıdakılardan hansı cüt natural ədəddir? Aha, deməli burada bizə A tək natural ədəd deyirsə, aşağıdakılardan deyir hansı cüt natural ədəddir. A variantına baxsaq, əgər tək ədədləri biz toplasaq, yəni qüvvətlərində üstü 5 ilə, üstü 3-ü toplayanda artıq bizdə burada məsələn, tutaq ki, A-ya 1 verək, 1-in üstü 5, üstü 1, üstü 3 neçə verir bizə? 2 verir də, üstünə tərzdən 1 gələndə tək ədəd verəcək. Yəni bu üstü 5 ifadədən üstü 3 ifadə toplasaz tək ədədlərdə o sizə cüt verəcək. Düzdürmü? Bu ifadə bizə cüt verdiyi üçün üstünə tərzdən 1 gələndə tək ifadə verir. Yəni A variantı səhvdir. Bizə deyir ki, cüt olmalıdır. İndi B-yə baxıq. Yenə 1-i yoxlaya bilərsiniz. Burada yenə bu ikisinin qüvvətləri cüt verəcək. Üstünə yenə 1 gələndə tək ədəd verəcək. C variantına baxsaq, burada məsələn A-nı 1 götürsəz də 1-in üstünə 2 gələndə 3 eləyir. Bu da səhv fikirdir. Amma D variantı doğrudur. Çünki 1 üstü tutaq ki, 7 üstə gələk 1 üstü 3, o da 2 verəcək. Yəni qüvvətləri və tək ədədlərin tək sayda qüvvətlərinin cəmi həmişə cüt verir. Yəni baxın, üstlərə baxın, üstü 7, üstü 3 və üstlər əgər təkdirsə, tək ədədləri toplayanda bu bizə cüt ifadəni verir. Növbəti 12-ci sual. 3 ardıcıl tək natural ədədin cəmi 99-dur. Bu ədədlərdən böyüyünü tapın. Deməli, burada rahat belə tapa bilərik. 99-u 3-ə bölərik. Ədədlərin sayını 33 eləyər. 3 dənə nöqtə qurarıq. 33-ü tən ortada yazarıq. 33-dən əvvəl gələn tək ədəd 31, 33-dən sonra gələn 35-dir. Bizdən böyük istədiyi üçün doğru cavab B variantı olacaq. Gəldik növbəti 13-cü suala baxırıq. 3 ardıcıl cüt natural ədədin cəmi 372-dir. Ən kiçik ədəd tapın. Yenə 372 ədədini 3-ə böləcəyik. 372-ni 3-ə böləndə 124 eləyib. 3 dənə nöqtə quracaq. 124 dənə ortada duracaq. 124-dən əvvəl gələn cüt ədəd 122, 124-dən sonra gələn 126-dır. Bizdən kiçik istədiyi üçün cavab 122 olacaq. Növbəti suala baxırıq. 14-cü sual. Deyir ki, bölən 11, natamam qismət 9 və qalıq 4 olarsa, bölünəni tapın. Biz bilirik ki, bölünəni tapanda böləni vururuq natamam qismətə, üzərinə gəlirik qalığı. Böləni vururuq natamam qismətə, üzərinə qalığı gəlirik. Deməli, burada biz bölünəni tapmaq üçün 11-i böləni vuracaq natamam qismətə 9-a, üzərinə qalıq 4-ü gələcək. Cavab 103 olacaq, yəni A variantı. Keçirik 15-ci suala, yenə eyni sual tipidir. Burada da bölünəni tapanda biz böləni, yəni 9-u vuracaq natamam qismətə 13-ə, üzərinə qalığı gələcək. Deməli, bu ifadə də bizə 125 cavabını verəcək, yəni C variantı. Gəldik növbəti suala. Deyir ki, bu ədəd 3-ə tam bölünür, x-in ala biləcəyi qiymətlərin cəmin tapın. 3-ə bölünmə əlaməti ədədin rəqəmlər cəmidir. Yəni, bir ədəd 3-ə bölünməsi üçün onun rəqəmlərinin cəmi mütləq 3-ə bölünməlidir.
İndi biz burada x-ın yerinə yaza biləcəyimiz ədəd buradakı rəqəmləri toplasaq. Neçə eləyir buradakı rəqəmləri toplasaq? 7, 9, 10 eləyir. 10 üzərinə məsələn biz 2 gəlsək, 12 3-ə bölünür. Deməli, x-ın yerinə biz 2 yaza bilərik. Burada toplayanda 10 elədə rəqəmləri. 1, 2 yaza bilərik. Sonra x-ın yerinə 5 yaza bilərik. 15-in rəqəmləri cəmi 3-ə bölünür. Bir də 8 yaza bilərik. 18-in rəqəmləri cəmi 3-ə bölünür. Deməli, buradakı ədədləri toplayarıq. 2, 5 və 8-i toplayanda o da bizə 15 cavabını verəcək. Yəni, D variantı. Növbəti sual deyir ki, burada 243 AB ədədi 4 ayı 4-ə tam bölünür. A-nın ala biləcəyi qiymətlərin cəmini tapın. Aha, indi izah edəcəm. Deməli, burada biz A-ya elə bir qiymətlər verməliyik ki, 4-ə bölünsün və 4-ə bölünmə əlaməti ədədin son 2 rəqəmi nəzərdə tutulur. İndi biz artıq burada A-ya verə biləcəyimiz qiymət, əgər 1 versə 16 4-ə bölünür, A-ya deməli 2 versə 26 bölünmür, 3 verə bilərik 36 bölünür, 4 versə bölünmür, 5 versə 56 bölünür, 6 versə bölünmür, 7 versə 76 bölünür və bir də 9 verə bilərik. Buradakı ədədləri toplayırıq. 1, 3, 5, 7 və 9-u toplayacağıq. Bu da eləyəcək. 4, 9, 16, 25 eləyəcək. Beləliklə, testin düzgün cavabı D variantı olacaq. Gəldi növbəti 18-ci suala baxırıq. Deyir ki, aşağıdakı ədədlərdən hansı 6-ya tam bölünür? 6-ya bölünmə əlaməti 2-yə və 3-ə bölünən ədədlər 6-ya bölünməlidir. Birinci növbədə ədəd mütləq cüt olmalıdır. Çünki 2-yə bölünmə əlaməti necə ədədlərdir? Sonu cüt ədəd, yəni cüt ədədlər 2-yə bölünür. Ona görə A variantını, D variantını dərhal atırıq. Digər variantları isə rəqəmlərin toplayırıq. Məsələn, 1234-ün rəqəmlər cəmi 10 edir. 13-ə bölünmədiyi üçün bu variantı atırıq. 3458-in rəqəmlər cəmi 20 edir. 20 yenə 3-ə bölünmədiyi üçün bu variantı atırıq. 5004-ün rəqəmlər cəmi isə 9 edir. Və 5004-ün rəqəmlər cəmi 9 3-ə bölündüyü üçün bu ədəd 3-ə bölünəcək. Beləliklə, testin düzgün cavabı Y variantı olacaq. Növbəti sual deyir, aşağıdakı ədədlərdən hansı həm 4-ə, həm də 9-a bölünür? Deməli, hansı həm 4-ə, həm də 9-a bölünür? 9-a və 4-ə bölünmə əlaməti, 4-ə bölünmə əlaməti son 2 rəqəmdir. 9-a bölünmə əlaməti isə, deməli, ədədi rəqəmlər cəmidir. Burada rəqəmlər cəmi 9-a bölünməlidir, burada isə son 2 rəqəmdir. Əvvəlcə gəlin son 2 rəqəmlərə baxaq. Məsələn, 19 4-ə bölünmədiyi üçün bu variantı atırıq. 17 4-ə bölünmədiyi üçün bu variantı atırıq. Qalan variantlar ola bilər hamısı. İndi yoxlayırıq. Məsələn, 24564-ün rəqəmlər cəmi 2 üstə gələk, 4 üstə gələk, 5 üstə gələk, 6 üstə gələk, 4 bizə verir 21. 21 9-a bölünmədiyi üçün bu variantı atırıq. Deməli, baxırıq B variantında. 2804-ün rəqəmlər cəmi 14 edir, 14 yenə 9-a bölünmür. 256.716-nın rəqəmlər cəmini toplasaq, deməli, bu da bizə verəcək 7, 13, 20, 27, 28. Deməli, bu da bizə verəcək 7, 13, 17, 18, 24 verəcək. 7, yox, 7, 13, 20, 21, 27 verəcək. 27-nin də rəqəmlər cəmi 9-a bölündüyü üçün, deməli, bu ədəd 9-a bölünəcək. Beləliklə, testin düzgün cavabı burada olacaq, D variantı olacaq. Gəldik, növbəti suala baxırıq, 20-ci sual. Burada deyir ki, 2345 bulunsun 3687 hasilinin 5-ə bölünməsindən alınan qalığı tapın. 5-ə bölünmə əlaməti ədədin son rəqəmləridir. Son rəqəmləri bir-birinə vurub 5-ə bölürük. Burada vurmağa ehtiyac yoxdur. Vuruqlardan biri 2345 5-ə tam bölünür də, düzdür mü? Əgər vuruqlardan biri 5-ə tam bölünürsə, verilən ədədə tam bölünürsə, ixtisar gedirsə, burada qalıq qalmaq ehtimalı yoxdur. Cavab 0 olacaq. Növbəti sual deyir ki, x-y hasilinin 9-a bölünməsindən alınan qalığı tapın. Yenə burada eyni məntiqlə gedə bilərik. Deməli, əvvəlcə yoxlayaq, görək buradakı ədədlərin, rəqəmlər, 9-a bölünmə əlaməti rəqəmlər cəmi daxı. 6667-nin rəqəmlər cəmi 25 eləyir. 28885-in rəqəmlər cəmi isə, deməli, 10, 18, 26, 33 eləyir. Düzdürmü?
Deməli 24, 31 eləyir daha doğrusu. Üzr istəyirəm, 31 eləyir. Və indi biz burada 25-i bir dəfə 9-a böləcəyik. Burada qalıq 7 qalır. Təzdən 31-i 9-a böləcəyik. Burada isə qalıq 4 qalır. Sonra 7-ni təzdən qalıqları bir-birinə vuracaq. 28 və bu 28-i 9-a bölüb qalığı tapacaq. Burada da qalıq neçə qalır? 1. Beləliklə testin düzgün cavabı D variantı olur. Deməli, burada 9-un əlamətindən istifadə elədik. 9-a bölünmə əlaməti nə gedir? 9-a bölünmə əlaməti rəqəmlər cəmidir. 6667-ni rəqəmlər cəmi 25 elədi. 28885 ədədini rəqəmlər cəmi isə 31 elədi. 25-i 9-a böldük, qalıq 7 düşdü. 31-i 9-a böldük, qalıq 4 düşdü. Sonra qalıqları bir-birinə vurduq. Deməli, 31 aldıq, 31 də təzdən 9-a böləndə qalıq 28 aldıq. Qalıqları bir-birinə vuranda 28 də təzdən 9-a böləndə deməli, qalıq biz burada baxın, axırda 28 aldıq, düzdür mü? 28 də 9-a böləndə biz qalıq burada 1 aldıq. Beləliklə, testin düzgün cavabı deməli, B variantı D variantı oldu, yəni 1 cavabı. Aha, keçirik, ardına baxırıq. Burada isə biz 25-ə bölmə əlamətində son rəqəmləri götürəyik. Son 2 rəqəmi 45-dən 56-nı. 45-i bir dəfə 25-ə bölsək, deməli, qalıq düşəcək, 20 düşəcək. Təzdən isə biz 56-nı 25-ə bölsək, bu dəfə qalıq düşəcək 6. Ondan sonra qalıqları bir-birinə vurarıq, 6-nı 20-yə vurarıq, 120. Və 120-ni indi 25-ə bölməsindən alınan qalığı tapa bilərik. 120-ni 25-ə bölsək, 4 dəfə düşəcək, qalıq isə 20 düşəcək. Beləliklə, testin düzgün cavabı A variantı olacaq. Növbəti suala baxırıq. Bizə deyir ki, 3-ə bölünən ədədi göstərir. Aha, deməli, burada bizə vuruqlar formasında verilibdir. A variantında 5 vurulsun, 10 üstü 5 formasında verilibdir. Ümumiyyətlə, 3-ə bölünmə əlaməti nədir? Rəqəmlər cəmi 3-ə bölünməlidir. Düzdür. Burada istənilən qüvvətləri bir-birinə vursanız, rəqəmlər cəmi 3-ə bölünəni tapmalıyıq. Bu, yalnız D variantında verilibdir. 117-nin rəqəmlər cəmi 9 eləyir. Deməli, bu ədədi istənilən şəkildə öz-özündən 2 dəfə vursan fərqi yoxdur, o mütləq 3-ə bölünəcək. Və vuruqlardan biri əgər 3-ə tam bölünürsə, artıq bu ifadə burada 7 ədədir, hansı ədəd olur olsun, fərqi yoxdur. Hansı ədəd yazılmanın asılı olmayaraq, mütləq şəkildə 3-ə bölünəcək. Deməli, orada rəqəmlər cəmi 3-ə bölünən yalnız D variantında verilibdir. 24-cü sual. Burada deyir ki, 4-ə bölünən 2 rəqəmli natural ədədlərin sayını tapın. 4-ə bölünən ən balaca 2 rəqəmli ədəd 12, ən böyük 96-dır. Say tapanda biz nə edirik? Böyükdən kiçiyi çıxırıq, 96-dan 12-ni və 4-ə bölürük. Üzərinə də bir gəlməyi unutmuruq. Yəni, belə bir aralıq qururuq, 12-96 aralığı. Böyükdən kiçiyi çıxırıq, 84, 4-ə bölünən dediyi üçün 4-ə bölürük və üzərinə bir gəlməyi unutmuruq. Çünki 12 ədədi öz də bura daxildir. 96-dan 12 çıxanda 84 edir. 84-ü 4-ə bölüb, üstünə bir gələndə cavab 22 eləyəcək. Yəni, A variantı 24-cü sualda doğru cavab sayılır. 25-ci suala baxırıq. Bizə deyir ki, mənfi 20-11 aralığında neçə natural ədəd var? Natural ədəd dediyi üçün biz 1-dən 11-ə kimi olanları götürəcəyik. Yəni, burada mənfiləri qəti şəkildə götürə bilmərik. Yəni, 1-dən 11-ə kimi elə nə qədər ədəd burada görürük? 11-dən ədəd görürük. Beləliklə, testin aralığında deyir ki, neçə natural ədəd var. Hə, aralığında deyirsə, bəli, burada 11-i götürməyəcək. Çünki bizə aralıq deyirsə, yəni 11 bura daxil deyil. Mörtəzənin içərisində baxırıq, yəni 11 artıq bura daxil olmadığı üçün 11-i götürməyəcək. Onu götürəcəyik, burada da 10 dənə ədəd var, cavab D variantıdır. Əgər bu formada versəydi, o zaman biz 11-i də götürərdik. Amma mörtəzə 11-in daxil olmadığını göstərir. 26-cı sual deyir, aralıqda neçə tam ədəd var? Artıq burada mənfiləri də götürəcəyik. Tam ədəd mənfi də olur. Mənfi 2, mənfi 1, 0, 1, 2, 3, 4, 5, 6, 7. Yəni, nə qədər ədəd burada var? Saysaq, beləliklə, 10 dənə ədəd var. Cavab B variantı olacaq. Növbəti 27-ci sual deyir, aşağıdakı ədədlərdən neçəsi sadə ədəddir? Sadə ədəd nə deyir? 1-ə və özünə bölünən ədəd. 205 məsələ mürəkkəbdir, çünki sonu 5-dən bitir. 5-ə bölünür. Ondan sonra 221 ədədi deməli 7-yə bölsək, 7-yə yox, 17-yə
bölünür. 221-17'ye bölende deməli o da düşür 13 dəfə düşür. Yəni 221 ədədi mürəkkəbindədir. 17-yə bölünür. Ona görə onu da götürmürük. 231-in rəqəmlər cəmi 3 eləyir. 3-ə bölünür. 6 3-ə bölünür. Deməli bu ədəd 3-ə mütləq bölünəcək. 237-in rəqəmlər cəmi 12 eləyir. Deməli bu da 3-ə mütləq bölünəcək. Bir dənə deməli 101 da sadə ədəddir. A variantı doğru cavab olur. 28-ci sual. Deyir 72 ədədinin sadə vuruqlarının sayını göstərin. 72-ni sadə vuruqlara ayıraq. Deməli, burada artıq bu ədədin sadə vuruqlarının sayını tapa bilərik. 5 dənə sadə vuruğu var. Cavab olacaq D variantı. 29-cu sual. 29-cu sualda isə deyir ki, 96 ədədinin deməli, sadə vuruqlarının sayını tapın. Müxtəlif sadə. Burada yenə 96 ədədini sadə vuruqlara ayıracaq. 2-yə böləndə 48 eləyir. 2-yə böləndə 24 eləyir. 2-yə böləndə 12 eləyir. 2-yə böləndə 6 eləyir. 2-yə böləndə 2 eləyir. 3 və 1. Müxtəlif deyirsə, burada 2 dənə 3-ü götürəcəyik. Ancaq müxtəlif, yəni 2 dənə böləni var. Yəni, eyniləri dəfə götürə bilmərik. 2, 3 və 1-i də götürəcəyik. Çünki burada sadə, neçə sadə, 120, deməli, 96 ədədiniz müxtəlif sadə vuruqların sayını, hə, 2 dənəsini götürəcəyik. Yəni, burada cavab olacaq 29-da. A variantı olacaq. Bəli, A variantı. Müxtəlif sadə vuruqların sayını soruşur. Onda 2-dən 3-ü götürəcəyik. Sonra növbəti 120 ədədinin deyir neçə sadə böləni var. İndi 120-ni yenə sadə vuruqlara ayırıb. Amma müxtəlif demir də burada. Yəni götürə bilərik. 120-ni 2-yə böləndə 60 eləyir. 62-yə böləndə 30 eləyir. 32-yə 15. 15 3-ə 5. 5-i 5-yə böləndə 1. Nə qədər sadə vuruğu var burada? 5 dənə. Deməli 30-cu sualda cavab. Burada 2, 3, 120 ədədinin neçə sadə böləni var? 2-yə bölünür, 3-ə bölünür, 5-ə bölünür. Burada sadə bölənlərinin sayını soruşur. Sadə bölənləri 2-yə bölünür, 120, 3-ə bölünür, bir də 5-ə bölünür, 3 dənədir. Deməli, testin düzgün cavabı burada C variantı olacaq. Sadə vuruqları soruşmur, sadə bölənləri soruşur. Sadə vuruqları soruşsam 5 dənə olardı. Amma sadə bölənlərinin sayı 2, 3 və 5-dir. Növbəti 176 ədədinin deyir neçə müxtəlif sadə böləni var. 176-nı yenə sadə vuruqları ayırıq. 2-yə böləndə 88 düşür. 2-yə böləndə 44. 2-yə böləndə 22. 2-yə böləndə 11. 11-i də 11-ə böləndə 1 eləyir. Deməli, neçə müxtəlif sadə böləni varsa 2-dən 11-ə bölünür də. Beləliklə, burada düzgün cavab A variantı olacaq. Gəldi video izahının sonuna, deməli, inşallah növbəti videoda da davam olacaq. Belə videolar üçün kanala abunə olmağı unutmayın. Növbəti izahlarda görüşərik. Diqqətiniz üçün hər birinizə təşəkkürümü bildirəm.